Ben sizi bugün Akstafa ve İmişli rayonlarının icra başçısı vazifesine tayin edirəm. Size büyük itimat gösterilir. Siz bu itimadı öz işinizle doğrultmalısınız. Akstafa ve İmişli rayonlarının icra başçıları həbs olunub. Bu barədə ictimaiyyətə məlumat verilib. İndi istintaq gedir və hüquq mühafizə orqanları hər şeyi müəyyən edəcək. Artıq ictimaiyyət məlumatlandırılıb və Akstafa və İmişli rayonlarında icra başçıları tərəfindən edilmiş bu pozuntular digər rayonlarda da mövcud olub və bir neçə icra başçısı artıq istintaqa cəlb edilibdir. Və bu bir də onu göstərir ki, Azərbaycanda korrupsiya, rüşvətxorluğa, talançılığa qarşı mübarizə sözdə yox, əməldə aparılır. Və bundan sonra da bu mübarizə aparılacaq həm yerli, həm də mərkəzi icra orqanlarının fəaliyyəti indi araşdırılır və bütün buraxılmış pozuntular üzə çıxacaq. Azərbaycanda korrupsiya, rüşvətxorluğa qarşı mübarizə amansız aparılmalıdır. Bu məsələ ilə bağlı mən öz fikirlərimi bildirmişdim. Bir də demək istəyirəm ki, Azərbaycanın uğurlu inkişafı üçün, ölkəmizin dayanıqlı inkişafı üçün xoşagəlməz hallara son qoyulmalıdır. Siz də öz işinizlə rəhbərlik edəcəyiniz rayonlarda bütün xoşagəlməz hallara qarşı ciddi mübarizə aparmalısınız. Korrupsiya, rüşvətxorluğun, talançılığın kökü kəsilməlidir. Bu sahədə sizin dövlət tərəfindən böyük dəstəyiniz olacaqdır. Eyni zamanda geniş ictimaiyyəti də bu işlərə cəlb edin. Çünki ictimai nəzarət xoşagəlməz hallara qarşı mübarizədə çox önəmli amildir. Və mən şadam ki, son müddət ərzində ictimai nəzarət mexanizmləri təkmilləşir. İlk növbədə vəziyyəti siz təhlil etməlisiniz və insanları narahat edən problemləri həll etməlisiniz. O məsələlər ki, sizin buna gücünüz çatmır, həll etməyə müvafiq mərkəzi icra orqanlarına məlumat verin ki, bu məsələlər operativ şəkildə öz həllini tapsın. Bizim bölgələrdə gördüyümüz işlərin mənbəyi xalqın iradəsidir. Artıq bildiyiniz kimi 4-cü regionların sosial-iqtisadi inkişafı dövlət proqramı icra edilir və bütün proqramların tərtibatında yerlərdən gələn təkliflər üstünlük təşkil edir. Və mənim bölgələrə, rayonlara çoxsaylı səfərlərim və səfərlər əsnasında vətəndaşlarla görüşlərim bu proqramların hazırlanmasında xüsusi rol oynayır. Çünki bölgələrdə elə işlər görülməlidir ki, bu işlər öz həllini gözləyir. İnsanlar əziyyət çəkir. Ona görə vəziyyəti təhlil edərkən ilk növbədə vətəndaşları narahat edən məsələləri siz aşkarlamalısınız. O ki, qaldı infrastruktur layihələrinə 3 dövlət proqramının icrası nəticəsində infrastruktur layihələrinin böyük hissəsi öz həllini tapıb. Və bunu indi hər kəs görür, bölgələrdə yaşayan insanlar görür və eyni zamanda beynəlxalq təşkilatlar da bunu qeyd edir. Təsadüfü deyil ki, Davos Sümdüyə İqtisadi Forumunun hesabatında elektrik enerjisinin əl çatanlığa görə Azərbaycan dünyada ikinci yerdədir. Yolların keyfiyyətinə görə 30-cu yerlərdədir. Bugün Azərbaycan nadir ölkələrdəndir ki, demək olar ki, qazlaşma layihələri, onların böyük əksəriyyəti başa çatır. Qazlaşmanın səviyyəsi 96%-dir. İçməli su layihələrinin icrası bütün şəhərlərdə icra edilir, ya artıq başa çatıb, ya da ki, başa çatmaq üzrədir.
Bütün bunlar devlet tarafından görülmüşler, koyulan investisiyalardı. Ona göre infrastruktur layihələrinin əsas hissəsi öz həllini tapıb. Ona göre sizin əsas işiniz ondan ibarət olmalıdır ki, artık bu möhkəm təməl üzərində öz işinizlə rayonların sosial-iqtisadi inkişafını təmin etmək. Eyni zamanda bütün işler ədalətli görülməlidir. Ədalət sizin işinizdə əsas prinsip olmalıdır. İndiki şəraitdə, pandemiya dövründə insanlara daha çox yardım göstərilməlidir, köməklik göstərilməlidir. Və ilk növbədə yerlərdə bunu icra başçıları, icra strukturları etməlidirlər. Əlbəttə, Azərbaycan dövləti bütün lazım tədbirləri görür. Və Azərbaycanda pandemiya ilə əlaqədar tətbiq olunan mexanizm hesab edirəm ki, ən yüksək qiymətə layiqdir. Biz yüz minlərlə insanın sosial vəziyyətinin pisləşməsini nəzərə alaraq onlara yardım göstəririk. Və bu yardım insanları bu ağır vəziyyətdə ruhlandırır, eyni zamanda onların maddi imkanlarının təmin edilməsində rol oynayır. Biz bunu edirik ki, insanlar bu vəziyyətdən çıxsın və az itkilərlə çıxsın. İlk növbədə koronavirusla bağlı mübarizədə görülmüş işlər yüksək qiymətə layiqdir və eyni zamanda koronavirusa görə işini itirən yaxud da ki, müvəqqəti olaraq itirən insanların da yardımına dövlət gəlməlidir. Ona görə dövlət hər zaman bu işlərdə aparıcı rolunu oynayacaq və siz də yerlərdə Azərbaycan dövlətinin nümayəndələrisiniz. Ona görə sizin işinizdən eyni zamanda ümumiyyətcə Azərbaycanda görülən işlər haqqında da təsəvvür yaranır. Və əgər icra başçısı öz vəzifə borcunu yerinə yetirmirsə, əksinə insanları incidir, insanların əmlakına göz dikir, kimsəsiz insanlara çatacaq yardımı uğurluyur, ictimai işlərə cəlb edilmiş insanların ödəniş kartlarını uğurluyur, talançılıqla, rüşvətxorluqla, korrupsiya ilə məşğul olur. Onda insanlar hansı fikirdə ola bilər? Siz işdə də, məişətdə də nümunə göstərməlisiniz. Və elə işləməlisiniz ki, insanlar sizdən razı olsunlar. İnsanlar sizdən razı olsalar, mən də sizin işinizdən razı olacağım. Ona görə vəziyyəti dərindən təhlil edin, həllini gözləyən məsələləri həll etmək üçün səylər göstərin və gücünüz çatmayan işlərin həll edilməsi üçün Prezident Administrasiyasına, Nazirlər Kabinetinə, müvafiq dövlət orqanlarına müraciət edin. İndiki şəraitdə ölkəmizin uğurlu inkişafı ilk növbədə qeyri-neft sektorunun hesabına təmin ediləcək və əlbəttə ki, sahibkarlığın inkişafı daha böyük əhəmiyyət daşıyır. Biz bu işlərlə çox uğurla məşğul oluruq və bugün Azərbaycanda çox böyük sahibkarlıq sinifi formalaşıb. Ancaq bəzi hallarda sahibkarlar çətinliklərlə üzləşirlər. Hansısa layihəni icra etmək istəyəndə, hansısa investisiyanı qoymaq istəyəndə məmurlar tərəfindən problemlərlə üzləşirlər. İndi bəzi məmurlar onların layihələrinə şərik çıxmaq istəyirlər. Bəzi məmurlar onların gəlirlərinə göz dikirlər. Buna qətiyyən yol vermək olmaz. Əksinə, siz sahibkarları cəlb etməlisiniz. Siz onları inandırmalısınız. İndi dünyada investisiyalar uğrunda mübarizə aparılır və ölkələr öz təkliflərini irəli sürür ki, investorları cəlb etsinlər. Ona görə ilk növbədə yerli sahibkarları siz inandırmalısınız ki, məhz sizin rayonlarınıza onlar gəlib sərmayə qoysunlar, iş yerləri yaratsınlar və beləliklə rayonların inkişafına töhfə versinlər. Amma bəzi hallarda sahibkar iş görmək istəyir, ona min cürə əziyyət verilir, buna yol vermək olmaz.
Kənd təsərrüfatının inkişafı bizim üçün prioritet sahə olaraq qalır və indiki şəraitdə kənd təsərrüfatının müasir üsullarla inkişafı ilə əlaqədar çox geniş proqramlar icra edilir və bu sahədə də yerli icra orqanlarından çox şey asılıdır. Ona görə müvafiq dövlət qurumları ilə birlikdə kənd təsərrüfatının inkişafı ilə bağlı işlər görülməlidir. İnsanlar işlə təmin edilməlidir, məhsuldarlıq artmalıdır və kənd təsərrüfatının inkişafını şərtləndirən bütün amillər təmin edilməlidir. O cümlədən suvarma suyunun ədalətli bölüşdürülməsi məsələsi. Bu sahədə də böyük pozuntular var. Yerlərdən mənə şikayətlər gəlir. İndi keçən ildə quraqlıq olub, bu ildə quraqlıqdır və sudan biz böyük qənaətlə istifadə etməliyik. Mənim sərəncamımla bütün bu işləri düzgün təhlil etmək və tədbirlər planı hazırlamaq üçün xüsusi komissiya yaradılıb və artıq komissiyanın ilkin araşdırmaları mənə təqdim edilib. Biz bunu demək olar ki, təxmin edirdik. Bəzi hallarda itkilər 40-50% səviyyəsindədir. Bu dözülməzdir. Belə israfçılıq böyük problemlərə gətirib çıxarır. Ona görə bu sahədə siz bütün vəziyyəti təhlil edin. Əlbəttə, mərkəzi icra orqanları bu məsələ ilə məşğuldular və komissiyanın tərkibində nazirlər təmsil olunur. Amma yerlərdə siz bu işlərə ciddi fikir verin və təftiş aparın və məlumat verin. Çünki biz əgər bu itkiləri azaltsaq, biz kənd təsərrüfatında daha böyük irəliləyişə nail ola bilərik və eyni zamanda suyun ədalətli bölüşdürülməsi məsələsi də çox aktualdır. Çünki mənə verilən məlumata görə bəzi hallarda icra başçılarına yaxın olan sahibkarlara su verilir, ancaq kənar adamlara su verilmir. Bu ədalətsizlikdir və buna son qoyulmalıdır. Ödənişli ictimai yerlərin yaradılması artıq bir neçə ildir ki, təmin edilir və ildən ilə biz bu kateqoriyaya aid olan insanların sayını artırırıq. Biz 30 mindən başlamışıq və bu il mənim göstərişimlə 90 min ödənişli ictimai iş yeri yaradılmalıdır və bu istiqamətdə artıq nəticələr vardır. Ancaq bu sahədə əfsuslar olsun ki, ən deməli korrupsiyalaşmış və ən çirkin sahəyə çevrilib. Bəzi icra başçılarının cinayətkar əməllərinə görə o işlərə cəlb ediləcək insanların ödəniş kartları icra başçıları tərəfindən uğurlanırdı. Həbs olunmuş bütün icra başçılarının iş otaqlarından və onların yaxınlarının iş otaqlarından ödəniş kartları çıxır. Yüzlərlə. Bu pul kasıb insanlara çatmalıdır. Özünə iş tapa bilməyən insana çatmalıdır. Xüsusilə pandemiya dövründə bütün ölkələrdə iş yerləri ixtisar edilir. Bütün ölkələrdə işsizlik artır. O cümlədən Azərbaycanda belə bir vəziyyətdə bu kasıb insanın puluna göz tikmək vicdansızlıqdır və cinayətdir. Ona görə bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə tapşırıq verilib ki, onlar ümumi nəzarəti aparsınlar və eyni zamanda monitoring aparsınlar və siz də rəhbərlik edəcəyiniz rayonlarda bu işləri ciddi təhlil edin. Baxın, görün, nə qədər insan bu imkandan cinayətkar icra başçıları tərəfindən məhrum edilib və bu ədaləti biz bərpa etməliyik. Bir sözlə, sizin fəaliyyətiniz, rəhbərlik edəcəyiniz rayonların sosial-iqtisadi
inkişafında özünü göstermelidir. Çünkü ben açık demek istiyorum, son tahminen 17 yıl ərzində bölgələrdə görülmüş işlerin en azı 90% benim təşəbbüsümlə görülüb. Dövlət proqramları çərçivəsində görülüb. 16.000 kilometr avtomobil yolu çəkilibdir. Bütün elektrik təsərrüfatı demək olar ki, yenidən qurulubdur. Qazlaşmanı biz təxminən 100%-a yaxın artırmışıq. Nə qədər məktəb tikilib? 3500-dən çox. 700-dən çox tibb ocağı dikilib. 50-yə yaxın Olimpiya İdman Mərkəzi, nə qədər gənclər evləri, mədəniyyət sarayları, digər sosial obyektlər. Bütün bunları dövlət büdcəsi hesabına biz eləmişik və mənim bilavasitə göstərişimdir. İndi baxaq görək, icra başçıları nə iş görüblər? Hansı daşı daş üstünə qoyublar? İndi bütün bu işlər təftiş edilir. Hətta mənim ayırdığım vəsait hesabına tikilmiş evlər, yəni qəzalı evlərin əvəzinə tikilmiş evlərin də tikintisində uğurluq baş verir. Həm tikintidə, həm də ki ondan sonra mənzillərin bölüşdürülməsində. Bu evlər insanlara tamamilə pulsuz nəzərdə tutulurdu. Amma həm tikintidə pul uğurlanır, həm də bu mənzillərin paylanmasında, bu rüşvət müqabilində pul qopardılır insanlardan. İndi təftiş aparılır. Bütün bu pozuntularda əli olan vəzifəli şəxslər məsuliyyətə cəlb ediləcək. İcra başçısı öz işi ilə ona göstərilən etimadı doğrultmalıdır. Bölgələrdə gedən işlər daim mənim nəzarətimdədir. Və mənim çoxsaylı səfərlərim eyni zamanda o məqsədi güdür ki, görülmüş işlərin icrasını mən görüm, tanış olum və insanları narahat edən problemləri insanlardan eşidim və bunları biz həll edəyik. Amma bəzi hallarda və deyə bilərim ki, bir çox hallarda icra başçısı öz iş otağından çıxmır. Bütün icra başçıları, o cümlədən siz və indi bütün digər rayonların icra başçıları bütün kəndlərdə insanlarla görüşməlidirlər. Bütün kəndlərdə və insanları narahat edən problemləri insanların dilindən eşitməlidirlər. Və ondan sonra qərar qəbul edilməlidir. Və elə məsələ var ki, sadəcə olaraq laqeydlik və biganəlik və məsuliyyətsizlik ucbatından bu məsələ həll olunmur. Elə məsələ var ki, heç böyük vəsait tələb etmir, böyük əziyyət tələb etmir. Sadəcə onların vecinə döyür. Onlar ağa kimi hesab edirlər ki, orada rəhbərlik etməlidirlər. İnsanları incitməlidirlər. Öz şəxsi maraqlarını təmin etməlidirlər. Belə təfəkkürlə yaşayan insanların bizim aramızda yeri yoxdur. Onların yeri başqa yerdədir. Ona görə siz bütün kəndlərdə olmalısınız, bütün problemləri vətəndaşlardan öyrənməlisiniz və onları həll etməlisiniz. Və bir də demək istəyirəm ki, yerli səviyyədə həlli mümkün olmayan problemlər dərhal müvafiq mərkəzi icra orqanlarına çatdırılmalıdır. Bugün Azərbaycan yeniləşir, müasirləşir və yeni kadrlardan çox şiaslıdır. Və sizin fəaliyyətinizdən çox şiaslıdır. Və insanların inamı, insanların əhval-ruhiyyəsi, insanların ədalətə inanması bir çox hallarda yerlərdə yerli rəhbərlərin işindən asılıdır. Və siz elə işləməlisiniz ki, insanlar sizə inansınlar, sizi dəstəkləsinlər və sizin işinizdən razı olsunlar. Bunu da bilməlisiniz ki, sizin fəaliyyətinizə deməli, diqqət göstəriləcək, nəzarət olacaq və elə işləməlisiniz ki, bütün mənim tərəfimdən verilən tapşırıqlar
yerine getirilsin ve Aksafa ve İmişli rayonlarının uğurlu inşafı temin edilsin. Möterem Cənab Prezident, gösterdiğiniz bu büyük itimada göre size derinden teşekkür ederim. Bu itimattan ileri gelen mensuliyetin derinliğini dərk ederek sizi emin etmek istedim ki, üzerime düşen dövlətimizin bağlı vəzifelerin hayata geçirilmesinde ve karşıya koyan məqsədlere ləyabətlə nail olmak için yorulmadan var güvənlə çalışacağım. Çok sağ olun Cənab Prezident. Möhtərəm Cənab Prezident, mən də ilk öncə bu çok büyük ve məsuliyyətli etimad için öz adımdan ve Yeni Azərbaycan Partiyası gəncləri adından sizə öz büyük minnətdarlığımı bildirim. Bu etimad mənim timsalımda YAP gənclərinə olan etimaddır. Bu etimad bütün Azərbaycan gəncliyinə büyük stimuldur. Siz dəfələrlə öz çıxışlarınızda demişsiniz ki, Azərbaycan gəncliyinə güvəniniz və etimadınız tamdır. Gənclərin bugün ölkənin ictimai siyasi həyatında fəal olması əsası ulu öndərimiz tərəfindən qoyulmuşdur. Çünki, möhtərəm cənab prezident, 90-cı illərin əvvəllərində hakimiyyəti zəbt etmiş AXC müsavatın dövründə Azərbaycan gəncliyini zorla ali təhsil ocaqlarından, digər iş yerlərindən miting bölgələrinə aparırdılar və onların yaratmaz liderlərinin dəstək olan tədbirlərə aparırdılar. Gənclərimiz çox bədbin bir ruhdaydılar. Lakin ulu öndərimizin hakimiyyətə gəldikdən sonra Azərbaycan gəncliyində gənclik ruhu özünə qayıtdı. Ulu öndər vahid Azərbaycansız ideologiyası ətrafında bütün Azərbaycan gəncliyini birləşdirdi. Siz də bu günləri, bu siyasəti yeni üslubda çox möhtəşəm bir formada həyata keçirirsiniz. Möhtərəm Cənab Prezident, bugün Azərbaycan gəncliyi sizə borçludur. Ona görə borçludur ki, siz həm bizi dövlətin orqanlarında önə çəkirsiniz. Bunlarla birlikdə siz və birinci vitse-prezidentimiz biz gənclərin, Azərbaycan xalqının canını da qoruyursunuz. Çünki bugün dünyada baş verən bəlada göründü ki, bir çox dövlətlər var idi, böyük dövlətlər. Onlar bu prosesi sizin qədər dəqiq vaxtında az itki ilə idarə edə bilmədi. Bu da sizin liderlik xüsusiyyətinizdən irəli gəlir ki, lider çox çətin gündə bilinər. Biz gənclər bununla fəxarət keçirdirik. İstər Türk zirvəsinin çağırılmasında, istər qoşulmama hərəkatının 18-ci samitində bütün dövlət başçılarının, hökumət başçılarının sizin çağırışınıza səs verməyi, dünyanı bu bəladan birgə qurtarmaq səyləriniz bütün dünyaya nümunədir və Azərbaycanı dünyada artan nüfuzundan xəbər verir. Möhtərəm Cənab Prezident, mən də öz adımdan sizə söz verirəm ki, mən var gücümlə Heydər Əliyev siyasətini xidmət edəcəm. Rayonun inkişafında, abadlaşmasında əlimdən gələn var qüvvəmi səfərbər edəcəm və dövlətimə, millətimə sizə ləyaqətlə xidmət edəcəm. Yolunuz yolumuzdur, Cənab Prezident. Bir daha təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Sizə uğurlar arzulayıram.